5 aprel cümə günüdür. Saatlar 10 tamam. Salam Bakudasız. Sabahınız xeyir, gününüz uğurlu olsun. Dünya və ölkə gündəmindən ən son və əsas xəbərləri bizdən eşidəcəksiniz. Başlıqlara gəldikdə isə qoşulmama hərəkatının inkişafında Azərbaycan rolundan danışacağıq. Konqo prezidenti Azərbaycanın uğurlarını təqdir etdi və əməkdaşlığa səslədi. Ermənistan şərti sərhəddə yeni hərbi infrastruktur yaradır. Məqsədi nədir? Bir qədər sonra qonağımız olacaq, müzakirə eləyəcək. İran Ermənistanı niyə silahlandırır? Bir qədər sonra Brüssel görüşü neytrallıq yanaşmasına zərbə vura bilər, deyir ekspertlər. Xocalı qatili Balasanyan Qarabağdan necə qaçıb? Bu barədə də xəbərimiz olacaq. Əstamaşaşlar, dünya gündəmində gəldikdə isə Tbilisidə kütləvi etirazlar başlayacaq. Bu barədə danışacağıq və ölkə gündəmi ilə buraxılışımıza az sonra davam edəcək. Başlayaq. Ötən gün əstamaşaçılar Konqo prezidenti Denis Sassou Nguesson ölkəmizdə səfərdə olub, ali qonağın rəsmi qarşılanma mərasimi olub. Prezident İlham Əliyev və Konqolu həmkarı mətbuata birgə bəyanatlarından çıxış eləyiblər. Dövlət başçısı qoşulmama hərəkatının inkişafında Azərbaycanın rolundan danışıb. Görüntülər var. Bizim siyasi əlaqələrimizin bundan sonra uğurla inkişaf edəcəyinə heç kimdə şübhə yoxdur və bugün imzalanmış əməkdaşlıq haqqında bəyannamə bunu bir daha təsdiq edir. Biz bundan sonra da beynəlxalq təşkilatlar çərçivəsində qarşılıqlı dəstək əsasında qarşılıqlı fəaliyyətimizi davam etdirəcəyik. Xüsusilə BMT-də və qoşulmama hərəkatı çərçivəsində. Qoşulmama hərəkatına bu ilin yanvar ayına qədər 4 il uğurla sədrlik etmiş Azərbaycan Konqonun dəstəyini hər zaman hiss etmişdir. Bizim təşəbbüslərimizə Konqo hər zaman öz dəstəyini vermişdir və bunun nəticəsində sədrliyimiz dövründə qoşulmama hərəkatının institusional inkişafı da təmin edilmişdir. Parlament şəbəkəsi, gənclər, qadınlar platforması məhz sədrliyimiz dönəmində yaradılmışdır və bugün qoşulmama hərəkatı əvvəlki dövrlərə nisbətən daha güclü təşkilatdır. İndi İqlim dəyişikliklərinə qarşı mübarizədə Konqo Azərbaycanı yanında görmək istəyir. Bunu isə Prezident Denis Sassou Nguesson deyib. O, Azərbaycanın əldə etdiyi uğurları təqdir edib. Baxaq əstəmaşaçılar. Biz xüsusilə qoşulmama hərəkatındakı sədrliyi zamanı Prezidentin liderliyini alqışladıq. Həmçinin biz Azərbaycanın bu yaxınlarda digər ağır mübarizə sayəsində, iqlim dəyişiklikləri sayəsində oynayacağı rolu alqışlayırıq. Çünki Azərbaycan COP29-a ev sahibliyi edəcək. Biz artıq ölkələrimiz arasında qurulmuş əlaqələri alqışlayırıq və Azərbaycanı COP29-a hazırlıq çərçivəsində də alqışlayırıq. Biz Azərbaycan rəsmilərini dəvət etdik ki, İqlim dəyişikliklərinə qarşı mübarizədə ölkəmizin yanında olsun. Bu arada Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken 5 aprel görüşü öncəsi Prezident İlham Əliyevə zəng eləyərək bəzi məsələlərə aydınlıq gətirdi. Ekspertlər deyir ki, bu zəng və dövlət katibinin görüşlə bağlı izahatı Azərbaycanın regiondakı mövqeyindən xəbər verir. Baxaq. ABŞ dövlət katibinin Azərbaycan prezidentinə zəng eləməsi Azərbaycanın beynəlxalq birlikdə qazandığı nüfuz, cənab prezidentimizin mövqeyinin, sözünün nə dərəcədə diqqətlə dinləndiyinin bir nümunəsi idi. Blinken ABŞ administrasiyasında statusuna görə üçüncü şəxsdir və 5 apreldə Brüsseldə keçiriləcək üçtərəfli görüşdən Azərbaycanın narahatçılığı xəbəri ABŞ-ı da narahat etdiyindən xəbər verir. Ümid etmək istəyərdi ki, sabahki görüşdə Azərbaycanın narahatçılığına səbəb olacaq qərarlar qəbul edilməyəcək. Amerika Birləşmiş Ştatlarının dövlət katibi Blinken'in Azərbaycan prezidentinə zəng etməsi və 5 apreldə keçiriləcək görüşlə bağlı
məqamlara aydınlıq gətirilməsi, izahat verilməsi əslində ölkəmizin regiondakı mövqeyindən eyni zamanda Azərbaycan prezidentinin qalan proseslərdəki rolundan və şəxsi nüfuzundan xəbər verir. İndiki şəraitdə Azərbaycanın mövqeləri nəzərə alınmadan bölgədə hər hansı bir prosesin həyata keçirilməsi mümkün deyil və bu şübhəsiz ki, AEX tərəfindən də qəbul edilən əsas amillərdən biridir. Azərbaycanla Ermənistan arasında şərti sərhədin müxtəlif hissələrində, xüsusən də Naxçıvan istiqamətində Ermənistan Silahlı Qüvvələri yeni hərbi infrastrukturun yaradılması istiqamətində intensiv işlər aparır. Bu barədə Kaliber AZ öz mənbələrinə istinadən məlumat yayıb. Qeyd edeyim ki, bütün bunlar Ermənistan tərəfinin son həftələr ərzində silahlı qüvvələrin sərhəddə cəmləşdirilməsi və növbəti hərbi təxribatın hazırlanması istiqamətində hərəkətlərinin məntiqinə uyğun gəlir. Paşinyanın sülh gündəmi, dırnaq arası sülh gündəmi belədir. Baxaq. İndi İranın İran Air aviaşirkətinə məxsus Boeing 747 yük təyyarəsi son 3 gündə 3-cü dəfədir ki, Tehrandan İrəvana gəlib. Bu barədə Oxu AZ Rusiya Telegram kanallarında yayılan məlumatlara istinadən xəbər verir. Təyyarə əvvəllər İran İnqilabi Keşikçiləri Korpusunun istifadəsində olub, bildirilib ki, hava nəqliyyatı əsasən silah daşımaq üçün istifadə edilib. İndi bütün bu məsələlərə tamaşaçılar, hərbi ekspert Ədalət Verdiyevlə müzakirə edəcək. Ədalət mənim xoş gördük, sabahınız xeyirli olsun. Sabahınız xeyirli olsun, xoş gördük. Ədalət mənim təşəkkür edirik dəvətimizi qəbul elədiyiniz üçün. İndi biz Ermənistanın şərti sərhəddə yeni infrastruktur yaratdığını şahid oluruq, ora texnikalarının daşdığını şahid oluruq və bu gün də Brüsseldə vacib bir görüş var. Necə düşünürsünüz bütün bunlar barədə? Yəni bir-birini tamamlayan nüanslarda bir burada məntiqi ardıcıllıq varmı, yoxsa ümumi mənzərə necədir? Buyurun. Bəli, proseslər bir-birini tamamlayan və agresiv bir dinamika ilə inkişaf edir. Ermənistan, Azərbaycanda keçirilən prezident seçkilərindən sonra xüsusilə agresivləşib. Bildiyiniz kimi, keçən ayda Azərbaycan şində Ermənistan şərti dövlət sərhədinin yuxarı ənd kəndi istiqamətində yekrapa silahlıları Azərbaycana qarşı təxribat törətmişdilər, sərhədçimizi yaralamışdılar və hesab edirdik ki, bu dəfə belə deyək, kiçik miqyaslı bir zərbə Ermənistanı bəlkə də növbəti təxribatlardan çəkindirər. Əksinə, Ermənistan Avropa İttifaqı və ABŞ ilə bugün Brüsseldə nahardan sonra başlayacaq görüş ərəfəsində öz agresiv və təxribata hazırlıq məqsədli fəaliyyətini kifayət qədər intensivləşdirdi. Baxın, ardıcıl olaraq nələri izlədik. İlk növbədə Ermənistan ərazilərimizə, xüsusilə də tarixi ərazilərimizdə, yəni biz dövlət sərhəddindən aradan keçdiyini bilmədiyimizə görə məğlub bir tərəfin əskərimizin gözü qarşısında qoşun konsentrasiya etməsi bir mənalı olaraq Ermənistan tərəfinin əsas zərbə istiqamətini seçməsi və bu zərbə istiqamətində artilleriya vasitələrini, otsaçan silahları, belə deyək, yük maşınları, şəxsi heyət, zirehli vasitələr belə daşıdılar. Və bunu da adın qoymuşdular ki, sanki Ermənistan gənc əskərləri maşın sürmək öyrədir. İndi sual oluna bilər, niyə görə gənc əskər maşın sürməyi Azərbaycanın şərti sərhədlərində öyrənir? Bu bir. Niyə görə maşın sürmək istəyən bir erməni əskəri arxada zirehli vasitə və toplar müşahidə edir?
belə bir maşın sürmə metoduna dünyada heç kim rast gəlməyib. Bu yalnız Ermənistanın bəhanələridir və həmin fəaliyyətlərin davamı da indi sizin efirlərdən görünür. Konsentrasiya artırılıb, hərbi toplanış elan edilib, hərbi toplanışa Ermənistan aprelin 1-dən 28-nə qədər, yəni artıq bu davam edir, hazırda onlarda komissarlıq adlanır o sistem, hələ də o köhnə sovet sistemi kimi. Komissarlıq tərəfindən xüsusilə artilleriya, kəşfiyyat, rabitə, mot atıcı və tank bölmələrində xidmət edənlər orduya yenidən ehtiyatdan çağrılırlar. Və arasında da zabitlərin sayı kifayət qədərdir. İndi bunun ardınca isə atəşkəs pozuntuları, həm də Naxçıvan istiqamətində. Baxın, görüntülərdə nə görürük? Mühəndis texnikasının belə görünə bilməyəcəyi dərinlikdə bir mühəndis stəkan qurğuları hazırlanır. Baxın, mühəndis texnikası görünə bilməyəcək. Demək ki, onların üzəri ən azından betonlarla örtüləcək, kərə bir dərinlik verilib. Bəlkə də həmin ərazilərdən Azərbaycana qarşı biz burada belə deyək, müzakirə apardığımız vaxtı və yaxud ondan sonraki dövrdə bir atəş açılacaq. Bu kimsə istisna edəmir. Amma maraqlı olan orasıdır ki, ABŞ Avropa İttifaqı Azərbaycana qarşı Ermənistanı müharibəyə hazırlayırlar. Avropa İttifaqı dedikdə burada əsas planda təbii ki, Fransadır. İndiki prosesdə özünü bir qədər arxa planda saxlasa da, bilirik ki, Azərbaycan şərti sərhədində yerləşən o Avropa İttifaqının missiyası əslində bir hərbi casus şəbəkəsidir və onun da başında duran Fransadır. Əgər həmin qurumu inspeksiyaya yoxlamağa Fransalı general gəlirsə, deməli ki, bu qurumu təşkil edən də, maliyyələşdirən də, istiqamətləndirən də, fəaliyyətinə rəhbərlik edən də məhz Fransanın özüdür. Bu bir mənalıdır. Fransanın Azərbaycana qarşı düşmən münasibəti Ermənistana bugünə qədər də yaxşı heçsinə verməyib. Bundan sonra da verəcəyini ehtimal etmək absurd olardı. Həmin Avropa İttifaqının, ABŞ-ın daha əvvəl Ukraynaya verdiyi dəstəyini elə qutardığı hamımız bugün də müşahidə edirik. Və yaxud da Gürcistanın özünə verilən dəstəyi Gürcistanı paramparça elədilər, iki yerə böldülər. İndi eynisində Ukraynada edirlər. Belə bir dəstəyi də Ermənistana verəcəklərsə, o zaman bizə də düşən onları bu arzusuna dırnaq arası çatdırmaq olacaq. Hər bir halda dünən də Müdafiə Nazirliyi baş verən proseslərlə bağlı Ermənistan tərəfini xəbərdar eləyib, o cümlədən də onların havadarlarını. Kimsə hesab eləməsin ki, bizim bu xəbərdarlıqlarımız sadəcə bir ictimaiyyət üçün açıqlamadır və yaxud da bir söz xatirinə deyilmiş bəyanatdır. Davamlı olaraq biz belə bəyanatlardan sonra Ermənistan tərəfi öz fəaliyyətlərinə korreksiyalar etməyibsə, onu zəruri bir miqdarda cəzalandırmışıq. Bu dəfə isə görünür, Ermənistan daha çoxunu arzu edir, daha çox, belə deyək, daha ağrılı bir zərbə üçün ehtiyacı var. Çox istəyərlərsə biz bunu həyata keçirə bilərik. Xatırladıram ki, Qazax istiqamətində də Azərbaycana qarşı fəaliyyətlər davam edir. Ora Ermənistanın rəhbərliyinin icazəsi ilə hərbi geyimli şəxslər gəlib Azərbaycana qarşı hədiyyən bəyanatlar, açıqlamalar verirlər. Düzdür, sifətlərində bir dərin bir qorxu hissi var, amma istənilən halda bu sözlər ağızdan çıxıb və o sözlərin arxasında Ermənistan durmalı olacaq. Həmin ərazilərdə də Nerkinətdə olduğu kimi Yekrapa təşkilatının, yəni Azərbaycan tərəfindən terror təşkilatı kimi tanınmış bir təşkilatın nümayəndələri olduğunu kimsə istisna edə bilməz. Çünki Yekrapa rəhbərliyindən olan Sasun Mikayelyan bir neçə ay əvvəl özü dilə gətirmişdi ki, 10 min nəfərlik Yekrapa üzrə Azərbaycan-Ermənistan sərhədində yerləşdirilir. Və Ermənistanın da bir neçə gün əvvəl Yekrapa'a 580 min dollar yardım göstərməsi ondan xəbər verir ki, Yekrapa əli ilə Tovuz Qala rayonu, yəni bizim Qazax istiqamətində atəşkəsin pozulması və ya digər təxribatların törədilməsi ehtimalında doğruluq payı kifayət qədər yüksək. Bu arada bütün bu təxribatların üstünə bir də bugün saat 2-də bilirsiniz Brüsseldə Amerika Birləşmiş Ştatları, Avropa İttifaqı və Ermənistan arasında bir görüş keçiriləcək. Düzdür, Blinken belə bir açıqlama da verdi ki, bu Azərbaycanın əleyhinə olmayacaq, amma görünən mənzərə nəsə bunun əksini göstərir bizə. Nə düşünürsünüz?
İndiyə qədər də biz Fransadan eşidirdik ki, Avropa ölkələrindən ki, onların Ermənistanla fəaliyyəti Azərbaycana qarşı yönəlir. İran da eyni bəyanatları verir ki, bu sadəcə iqtisadi bir əməkdaşlıqdır. Amma addım addım onu gördük ki, Avropa İttifaqının missiyası Ermənistan ərazisində 50% artırılır. Və məhz bu 5 aprel görüşündən öncə də Ermənistan parlamenti həmin missiyaya mandat verir. Baxın, bir ildən artıq idi fəaliyyət göstərirdilər, mandatsız idilər. İndi mandat verirlər. Digər tərəfdən silahlanma barəsində artıq o qədər çox məlumat var ki, onlara toxunmaq istəmir. Vaxt getməsin deyə. Amma hər bir halda indi Ermənistanı cəsarətləndirən qüvvələr məhz ABŞ və Avropa İttifaqıdır. Halbuki bütün münaqişələr sonrası dövrdə məğlub ölkəyə qarşı sanksiyalar qoyardılar. Yəni işğalçı və məğlub tərəfə. İndi isə tam əks olur. Başlayıblar Paşinyanı, belə deyək, az qala ona şeir qoşalar Avropalılar və yaxud da Blinken. Blinkenin səfərinə ana təbiət də ABŞ-da etiraz edib, dünən gecə ildırım çaxıb və azadlıq heykəli vurub. Yəni, necə ola bilər ki, 30 il ərzində Azərbaycan işğala qalsın, məruz qalsın, əraziləri darmadağın edilsin, təbii sərvətləri daşınsın, vətəndaşları, milyona yaxın vətəndaşı evindən, yurdundan, yuvasından qovulsun, ərazilərinə çox sayda minalar partlamamış sursatlarla çirkləndirilsin, 3500-ə qədər vətəndaşı minada həyatını itirsin və ya xəsarət alsın, amma Azərbaycanla bir dəfə də olsun bu mövzuda müzakirələr keçirilməsin. Amma Ermənistanın başına yumruq dəyən kimi pes havadarları çıxıb onu sığallayırlar. Amma bir şey deyil mi? Zamanında cənab Ali Başkomandanın bir pişik sığallaması var idi. Yadınızda? Bax, bizi vardar edəməsinlər, biz de pişik yerinə başqa birisini sığallayaq. Bizim sığallamamızın nəticəsi sonra Ermənistan üçün ağır olur. Yerablur hamilə qalır, gəlir, genişlənir. Ermənistanın nəzarət etdiyi tarixi Azərbaycan torpaqları miqyası kiçildikcə Ermənistanın o antionları var da, Sisnakabert bir də Yerablur. Onların ərazisi böyüyür. Ermənistanın tək əldə etdiyi naliyyat o təxribatlardan bu olur ki, qəbirsanlıqların ərazisi böyüyür. Diqqətli olsunlar, ehtiyatlı olsunlar, korreksiya eləsinlər. Sərhəd delimitasiya olunmuyorsa, məğlub, döyülmüş, söylmüş Ermənistan hansı haq və hüquqla Azərbaycan əskərinə atəş məsafəsində yetəcək qədər silahlar yerləşdir. Bu görüntünün özü artıq Azərbaycana preventiv tədbir hüququ verir. Bunu Ermənistanda görünür, birləri anlamaq istəmir və yaxud da nəyəsə güvənirlər. Ermənistanla hansısa iqtisadi, sosial, hərbi, təhlükəsizlik məsələləri müzakirə olunacaq. Nə qədər desələr də ki, mövzu təhlükəsizliklə bağlı deyil, amma bu bir mənalı da. Əgər bağlı deyildirsə, niyə Azərbaycan orada iştirak eləmir? Ümumiyyətlə, Ədlət Məhəm, tanış senaridə əslində Avropanın bu cür görüşlər, bu cür vədlər verdiyi ölkələrin aqibəti bizə məlumdur, Ukraynanın timsalında və s. Bu məsələləri biz müzakirə edəcək, hər halda bugünkü görüşdə, saat 2-də keçiriləcək görüşdə bəzi bəndlər ictimaiyyətə açıqlanacaq. Və o bəndlər açıqlanandan sonra, o müzakirə olunan məsələlər açıqlanandan sonra sizlə də inşallah ki, müzakirə edəyərik. Bugün üçün, verdiyiniz şərhlər üçün təşəkkür edirik sizə. Çox sağ olun. Sağ olun. Əziz tamaşaçılar, bir daha xatırladım, hərbi ekspert Ədalət Verdiyev qonağımız idi. Çox maraqlı açıqlamalar verdi. Təkrarına YouTube kanalımızdan baxa bilərsiniz, əziz tamaşaçılar. Olduqca maraqlı söhbət oldu. Biz isə qaldığımız yerdən davam edirik buraxılışımıza. İndi 2024-cü il aprelin 5-də Brüsseldə keçirilməsi planlaşdırılan Ermənistan, Avropa İttifaqı və Birləşmiş Ştatlar arasında üçtərəfli görüşün regiondakı mürəkkəb problemlərin həlli üçün əsas götürülməli olan neytrallıq yanaşmasına zərbə vuracaq. Bu barədə Türkiyə Xarici İşlər Nazirliyinin bəyanatında deyilir. Qeyd olunub ki, Azərbaycanın iştirakını nəzərdə tutmayan bu təşəbbüs Cənubi Qafqazda sülhə xidmət etməyi yerinə bölgənin geosiyasi münaqişələr meydanına çevrilməsinə yol açacaq. Üçüncü ölkələri proses kontekstində atacaqları addımlarda regionun xüsusiyyətlərini nəzərə almağa və tərəflərə eyni məsafədən yanaşmağa çağırışımızı bir daha təkrar edirik. İnanırıq ki, Cənubi Qafqaz regionda bərqərar olacaq daimi sülh və sabitlik əsnasında yüksələcək və layiq olduğu regional rifaha nail olacaq.
Türkiye həmiş olduğu kimi bu məsələdə üzərinə düşən etməyə davam edəcək və Azərbaycanla Ermənistan arasında daimi sülhün əldə olunması üçün tarixi fürsətdən istifadəni təşviq etməyə davam edəcək deyə bəyanatda vurğulanıb. Bu arada ermənilər Qarabağı tərk edəndən sonra keçmiş qondarma rejimin Təhlükəsizlik Şurasının keçmiş katibi Vitali Balasanyan da Ermənistana gəlib və bəzi qohumları ilə birlikdə Antikorrupsiya Komitəsinə dəvət olunub. Bu barədə yerli mediaya hüquq-mühafizə orqanlarından bildirilib. Ermənistanın hüquq-mühafizə orqanları Balasanyan və onun ətrafındakılardan Həkəri körpüsünün necə keçdiklərini öyrənməyə çalışıb, lakin ən çox onların siyasi proseslərdə iştirak edib etməyəcəkləri ilə maraqlanıblar. Bir neçə soru sualdan sonra Vitali Balasanyan Ermənistanın baş naziri Nikol Paşinyanla dolayı yollarla əlaqəyə girərək, hakimiyyətin dəyişdirilməsi prosesində və ya siyasi proseslərdə iştirak etmək fikrində olmadığını bildirib. Hüquq-mühafizə orqanlarındakı mənbəyinin sözlərinə görə, Balasanyan Paşinyana yalvararaq sakit buraxılmağını xahiş edib. Yerli media Xocalı qatilinin Ermənistana necə gəldiyinin bəzi detallarını da öyrənib. Bildirilib ki, Balasanyan sentyabrın 28-də Xankəndini tərk edərək Həkəri körpüsü istiqamətində yollanıb, ancaq Həkəri keçid məntəqəsindəki Azərbaycan hərbçiləri Balasanyanın hərəkət istiqamətindən xəbər tutublar. Buna görə də o, maşından düşərək dağ yolları ilə qaçmağa məcbur olub. İddiaya görə o, gizli dağ yolları ilə piyada getdiyinə görə Ermənistana yalnız oktyabrın ilk 10 günlüyündə çata bilib. Məlumat üçün bildirək ki, Balasanyan türklərin düşməni olan və həddindən artıq qəddar bir erməni kimi ad çıxarıb. O, Xocalı soyqırımının törədilməsində birbaşa iştirak edib. Yeri gəlmişkən, əziz tamaşaçılar, biz dünya gündəmi ilə buraxılışımıza davam edirik. Dünyanın bir çox nöqtələrindən danışmağa çalışacaq. Uzun müddətdir ki, Ukraynadan son məlumatları canlı yayın vasitəsilə almırıq. Bugün əməkdaşımız Mübariz Aslanovla yenidən bağlantı yaradacaq və Ukrayna nələrin baş verdiyini öyrənəcək. Mübariz, sabahınız xeyirli olsun. Xoş gördük təkrar sizi. Sabahınız xeyirli olsun. Buyurun. İslam, xoş gördük. Hazırda Kiyevdə son 3 gündür demək olar ki, sakitçilikdir. Lakin buna baxmayaraq, mart ayında Kiyevdə vəziyyət ümumiyyətlə Ukraynanın şimal hissəsində olduqca gərgin olub, qaynar olub. Demək olar ki, hər həftə, bəzən də hər günlərlə Kiyevdə daxil olmaqla qonşu vilayətlər dayanmadan hava zərbələrinə məruz qalıb. Son 3 gündə sakitçilik olmasına baxmayaraq, informasiya sahəsində, ümumiyyətlə xəbərlərdə şimaldan yenidən Ukrayna ərazisində, o cümlədən də Kiyevə hücumların olması müzakirə olunur, çox qızğın müzakirə olunur. Bu, Belarus lideri Lukashenkonun açıqlamasından sonra daha da intensivləşib bu məlumatlar. Bu ərəfədə isə son 24 gündə Ukraynanın əsasən Xarkov vilayəti, Dnepropetrovski vilayəti, Zaporojye vilayəti, Kherson vilayəti və Donetsk vilayəti dayanmadan zərbələrə məruz qalıb. Ukrayna Rusiya ordusu bu ərazilərdə zərbələr endirib. Əsasən Ukrayna Müdafiə Nazirliyinin bugün səhər saatlarına verdiyi məlumata görə son 24 saat ərzində Ukraynanın 9 şəhəri belə zərbələrə məruz qalıb yaxından və uzaqdan hava zərbələrinə. Ümumilikdə 106 yaşayış məntəqəsi və 146 infrastruktur ciddi zərər görüb. İnsanlar arasında həlak olan və yaralananların olduğu bildirilir. Nəticələrlə bağlı yəqin ki, gün ərzində statistik məlumatlar verəcəklər. Əsasən bu hücumlar dronlardan və raketlər, uzaq mənzilli və yaxın mənzilli raketlərdən artilleriya hücumlarından ibarətdir. Bu demək olar ki, Xarkov və Dnepropetrovski vilayəti istiqamətində bu cəbhədən bir qədər, belə deyək, intensiv döyüşlərin yaxından getmədiyi bir ərazilər, bir qədər getmədiyi ərazilərdir. Son vəziyyət son vaxtda daha da gərginləşib. Ümumiyyətlə, Xarkov və Dnepropetrovski istiqamətində üzü yaya doğru aktiv döyüşlərin gedəcəyi ərazilər kimi göstərilir. Əsasən Xarkov vilayəti. Təkcə Xarkov vilayətində endirilən zərbələr nəticəsində ümumilikdə vilayətdə ciddi enerji böhranı yaşanır. Bu səhər saatlarından, bugündən də etibarən Xarkova qatarların gedişi ilə bağlı dayanmaların olduğu bildirilir. Bunu da vilayətdə yaranan enerji böhranı ilə əlaqələndirirlər. Bu ərəfədə Azərbaycanlılar arasında da xəsarət alanları var, itkin zərər çəkənlər var. Xüsusilə Kherson və Zaporojye vilayətində təxminən son bir ayda məndə olan məlumata görə ona qədər Azərbaycanlının evi və yaşı obyekti demək olar ki, darmadağın olub, sıradan çıxıb. 35 yaşlı Əskərov Faiq Tahiroğlu əslən Azərbaycanın Şəmkir rayonundadır, Ukraynada yaşayıb.
Ukrayna Silahlı Qüvvələrinin zabiti olub. Gün düşəndən sonra bu Zaporojye vilayəti ilə Donetsk vilayətinin sərhəd ərazisində gün düşəndən sonra uzun bir müddətdən sonra onun nəşi tapılıb. Bundan başqa, bundan da bir qədər əvvəl İsmailov Rövşən Əli oğlu 48 yaşında, o da Ukrayna Silahlı Qüvvələrinin hərbçisi kimi həlak olub. Bundan başqa mülki şəxslər arasında da Azərbaycanlılardan yenə həlak olanları var. Ələkbərov Qabil Həşimoğlu 50 yaşında. Bu Xersonda yaşamış həm yerlimizdir. Zaporojye vilayətinin Ayıxova istiqamətində təxminən 2 ay müddətində qışdan bəri bu itkin düşmüşdü. Bu yaxınlarda günlərdə onun da meyidi tapılıb. Bu ümumiyyətlə Ukrayna Silahlı Qüvvələrinə xidmət edən Azərbaycanlı hərbçilərinin məndə olan məlumata görə həlak olanların sayı artıq 40-a qədər yaxınlaşır. Mülki insanların sayı isə artıq demək olar ki, 150-ni keçir. Bununla bağlı ümumiyyətlə mən çalışacağım daha da dəqiq statistikaları əldə edək. Çünki bilirsiniz ki, Ukraynanın əsasən cənub və şərqində həm yerlərimiz istər müharibəyə qədər, istər müharibə vaxtı daha çox yaşayıblar, daha çox burada fəaliyyət göstəriblər. Aydın Mübariz, təşəkkür edirik bu informasiyalar üçün. Çox sağ olun, qoruyun özünüzü. Sağ olun. Xanımlar, bəylər, qaldığımız yerdən davam edirik. Qonşu Gürcüstanda Hakim Gürcü Arzusu Partiyasının xarici agentlər haqqında qanun layihəsini yenidən parlamentə təqdim etməsi gərginliyə səbəb olub. Belə ki, ötən gün Gürcüstanın müxalif vətəndaşlar partiyasından olan deputat Aleko Elisaşvili Rusiya qanunu kimi xarakterizə etdikləri sənədin təkrar parlamentə göndərilməsinin ölkə vətəndaşlarına qarşı təhqir olduğunu deyib. Elisaşvilinin bəyanatını hakim partiyadan olan deputatlar etirazla qarşılayıblar, bu isə daha sonra qarşı durmaya çevrilib. İzləyək. Parlamentimizdə vəziyyətin ağır olduğuna bir daha şahid olduq. Bu qanun layihəsi ötən il parlamentə təqdim ediləndə baş verənlər hər kəsə məlumdur. O hadisələrdən sonra bu il yenidən eyni addımı atsalar da nəticə dəyişməyəcək. Avropa İttifaqına namizəd statusu aldıq, Avropa çempionatına vəsiqə qazandıq. Bu o demək deyil ki, Gürcü xalqı etirazını bildirməyəcək. Düşünürəm ki, yaxın vaxtlarda Gürcüstanda, Tbilisidə kütləvi etiraz aksiyalarının keçirilməsinə başlanılacaq. Bu qanun layihəsinin yenidən parlamentə təqdim edilməsi ölkədə müəyyən gərginliyə səbəb olacaq. Ancaq daha çox şəffaflığı təmin etmək üçün bu qanun vacibdir. Gürcüstanda fəaliyyət göstərən təşkilatlar harda maliyyələşir? Bu vəsaitləri nələrə xərcləyirlər? Bunları bilmək mütləqdir. Əslində bu demokratiyadır. Müxalifətin dediyi kimi diktator hakimiyyətinin göstəricisi və ya Rus qanunu deyil. Bilirik ki, bir çox Avropa ölkəsində, həmçinin Kanada və digər ölkələrdə də bənzər qanun qüvvədədir. Məlumat üçün bildirək ki, layihə gələn həftənin bazar ertəsi günü parlamentin büro iclasına təqdim ediləcək, daha sonra isə müzakirəyə çıxarılacaq. Qanun layihəsi illik büdcənin 20%-dən çoxu xarici donorlar hesabına formalaşan qeyri-kommersiya təşkilatlarının, həmçinin media orqanlarının xarici qüvvələrin maraqlarını təbliğ edən təşkilat kimi reyestrdən keçməsini, həmçinin hər il maliyyə bəyanatı təqdim etməsini tələb edir. Qaydalara riayət etməyən təşkilatların 25 min lari təxminən 16 min manat edək cərimələnməsi nəzərdə tutulur. Həstəmaşaçılar Gəncə xanı Cavad xan nəslinin nümayəndəsi Rıza Cavad xani vəfat edib. Bu barədə Azərbaycanın Birləşmiş Ştatlardakı səfirliyi sosial şəbəkə hesabında bildirib. Gəncə xanı Cavad xan nəslinin nümayəndəsi Rıza Cavad xaninin əziz xatirəsini yad edirik. 2007-ci ildə Prezident İlham Əliyev Rıza Cavad xanini Prezident Sarayında qəbul edib. O zaman Rıza ata-baba yurduna gəlməkdən şərəf duyduğunu və Azərbaycanda bütün sahələrdə böyük inkişafın şahidi olduğunu qeyd edib. Səfir Xəzər İbrahim və səfirliyimizin əməkdaşları adından onun ailəsinə dərin hüzündən başsağlığı veririk. Qəbri nurla dolsun deyə paylaşımda qeyd olunub. Qeyd edeyim ki, Rıza Cavad xani Birləşmiş Ştatlarda yaşayırdı. Onun iki qardaşı Birləşmiş Ştatlarda, biri Malayziyada, iki qardaşı və bir bacısı isə İranda yaşayırlar. Cavad xanın nəslinin nümayəndəsi həm də Azərbaycan vətəndaşı idi əslində. Allah rəhmət eləsin. Belə, əziz tamaşaçılar, bir qədər sonra biz ölkə gündəminə keçid eləyəcəyik və nələrin baş verdiyindən ətraflı danışacağıq. Deməli, himayədar ailə modeli yaradılıb Azərbaycanda. Bu nə deməkdir? Bir qədər məlumatımız olacaq. Qızılın qiyməti qalxıb əməlli başlı xəbəriniz olsun. Qızılı investisiya edin deyirdi. Ekspertlər bu qədər vaxt ərzində nə vaxt qalxacağı bəlli deyildi. Bir qədər sonra bu barədə danışacağıq. İndi dünyanın digər nöqtələrində nələr baş verir? Sürətli və qısa şəkildə dinləyək. Davamında studiyamızda görüşürük. Buyurun.
Fransızların ölkə prezidenti Emmanuel Macrona inam səviyyəsi azalıb. Onun əhalini Ukraynaya dəstək ehtiyacını inandırmaq cəhdləri eləcə də iqtisadiyyatdakı problemlər səbəbindən dövlət başçısına inam 25% düşüb. Bu barədə sosioloji xidmətin sorğusuna istinadən məlumat yayılıb. Bildirilib ki, Gabriel Attal'ın baş nazir təyin edilməsi də ona uğur gətirməyib. Qeyd olunub ki, Macronun siyasətindən ən böyük məyusluğu yaşlı nəslin nümayəndələri yaşayıb. Gürcüstanda hakim partiyanın xarici təsirin şəffaflığı haqqında qanun layihəsini yenidən gündəmə gətirəcəyi barədə açıqlaması ciddi narahatlıq doğurur. Bu barədə Avropa İttifaqının mətbuat xidmətinin məlumatında bildirilib. Qurum Gürcüstanda demokratiya, qanunun nailliyi və insan haqlarının təşviqi ilə bağlı öhdəliyi qorumağa çağırıb. Xatırladıb ki, komissiyanın 8 noyabr 2023-cü il tarixli tövsiyəsində göstərilən müvafiq addımlar atıldığına görə Avropa Şurası Gürcüstana namizəd statusu verib. Bildirilib ki, şəffaflıq vətəndaş cəmiyyətinin sərbəst fəaliyyət imkanlarını məhdudlaşdıran alət kimi istifadə edilməməlidir. Rusiyanın Murmansk vilayətinin qubernatoru Andrey Chibiz Apatiti şəhərində keçirilən görüşdən sonra bıçaqlanıb. Region başçısı xəstəxanaya yerləşdirilib, hücum edən şəxs saxlanılıb. Bu barədə region rəhbərinin mətbuat xidmətindən bildirilib. Qeyd olunub ki, insident şəhər sakinləri ilə görüşdən sonra mədəniyyət mərkəzindən çıxarkən baş verib. Apatit sakini 42 yaşlı Aleksandr həbs zamanı ayağından yaralanıb. Hücumun səbəbi isə daxildən gələn səs olub. Tayvan yaxınlığında baş vermiş zəlzələ nəticəsində ölənlərin sayı 10-a çatıb. Fəlakət nəticələrinin aradan qaldırılması üzrə Fövqəladə Hallar Qərargahının hesabatında bildirilib ki, həlak olmuş 10 nəfərlə yanaşı 1106 sakin yaralanıb. 705 nəfər yardım gözləyir, onlardan 500-dən çoxu Tarako Milli Parkının dağlıq ərazilərindədir. Həmçinin 18 nəfər hələ də itkin sayılır. Xatırladaq ki, Tayvanda 7.4 maqnitudalı zəlzələ baş verib. Bu son 20 ilin ən güclü zəlzələsidir. İsveçdə Quran yandırma aksiyalarının təşkilatçısı kimi tanınan Salvan Momika Norveçdə saxlanılıb və İsveçə geri deportasiya ediləcək. Bu barədə Oslo rayon məhkəməsinin qərarına istinadən məlumat yayılıb. Onun həbsi martın 28-də Momika İsveç mediasına Norveçə sığınacaq istəmək üçün getdiyini dedikdən sonra baş verib. Norveç məhkəməsinin məlumatına görə deportasiya rəsmi və praktiki tədbirlər görülən kimi həyata keçiriləcək. Qeyd edək ki, İsveç Miqrasiya Məhkəməsi Momikanın 5 il müddətinə ölkəyə girişini qadağan edib. Bu günlərdə Momikanın Norveçdə ölü tapılması ilə bağlı yanlış məlumatlar yayılmışdı. Xanımlar, beylər, bir daha sabahınız xeyir, gününüz uğurlu olsun. Salam Bakı davam edir. Ölkə gündəmindəyik. Ölkədə ilk dəfə himayədar ailə modeli yaradılıb. Layihənin əsas özəlliyi valideyn himayəsindən məhrum olan uşaqların müvəqqəti övladlığa verilməsidir. Belə ki, 0-18 yaş arası uşaqların ailə mühitində böyüməsinin, onların mənəvi və psixoloji inkişafına müsbət təsiri nəzərə alınaraq, beynəlxalq təcrübənin ölkəmizdə də tətbiqinə başlanılıb. Hələlik isə 10 uşaq himayədar ailəyə verilib. Bəs himayədar ailə üçün tələblər nədir? Gəlin baxaq. Himayədar ailə müraciəti üçün bizim də elektron alt sistem yaradılıb və vətəndaşlara əziyyət çəkmədən notarial ərizə almaqla, elektron kabinet şəxsi kabinetlərini açmaqla himayədar ailəyə müraciət edirlər. Daha sonra onların müraciəti bizdə görünəndən sonra bizdə onlarla müsahibə və müayinələr başlayır və bunlar mütəxəssislər tərəfindən həyata keçirilir. Bunlar bitdikdən sonra himayədar ailələr təlimlərə cəlb olunurlar, bir ay ərzində təlim keçirilir və daha sonra isə uşaqla himayədar ailənin uyğunlaşması. Hal-hazırda himayədar ailədə müraciət edən sayı az, uşaqların sayı çoxdur deyə uyğunlaşma çox rahat gedir. İndi himayədar ailə layihəsinin qəyyumluqdan bir fərqi də subay və dul şəxslərə də 18 yaşına qədər saxlamaq üçün uşağın verilməsinə şəraitin yaradılmasıdır. Həmçinin həmin şəxslərə müavinət veriləcək. İzləyək. 8 yaş arası uşaqları, sağlam uşaqları götürənlər dövlət tərəfindən aylıq müavinət əldə edirlər. Bu müavinətlərin məbləği 355 və 395 manat arası dəyişir. Bu da aslında uşağın yaşından təsnifatlaşdırılıb orada. Məsələn, 0-6 yaş uşaqlara 355 manat, daha yuxarı yaşlara isə 395 manata qədər müavinət nəzərdə tutulub. Əlilliyi olan uşağı himayədar ailəyə götürmək üçünsə, eyni ilə orada da 0-18 yaş arası əlilliyi olan uşaq götürmək istəyənlərə 395 manatdan 435 manata qədər müavinət dəyişir. İndi məsələnin digər maraqlı tərəfinə də toxunaq. Bu müavinətdən sui istifadə üçün doğma övladına himayədarlıq etmək istəyən valideynlərə uşaqlar qaytarıla bilərmi? Baxaq. Müsahibələr alınır, yoxlanılır. Əgər o ailə yalnız pula görə müraciət edir ki, pul alsın, amma uşağın tərbiyəsində yenə də əvvəlki kimi deyək ki, rol oynaya bilmirsə, o artıq yəni mümkün olan bir şeydir. Bu arada qeyd edeyim ki, yeni qayğı modelində uşaq ailə yanında müvəqqəti yerləşdirilir. Uşaqla himayədar valideynlər arasında valideynlik münasibəti yaradılmır.
uşaq ailənin varisi də sayılmır. Məlumatınız olsun. Yeri gəlmişkən, dünyada bir neçə həftədir bahalaşmaqda davam edən qızılın qiyməti hazırda tarixi rekordunu yaşayır. Elə ölkəmizdə də söz gedən hal müşahidə edilir. Satıcıların sözlərinə görə İtaliya, Türkiyə, Rusiya və digər ölkələrdən gətirilən qızılların hamısında qiymət artımı var. Ekspertlər bahalaşmanın səbəbini nədə görür, sujetdən biləcək. Hal-hazırda Türk qızılın qiyməti 100 manatdan başlayır, 105-110 manata qədər qalxır. Qızılın qiymətində hər hansı bir dəyişiklik varmı? Nisbətən bir ay ərzində dəyişik dərəcədə qalxış hiss olunur. Hazırda qızılın qramı satış olaraq 90-95-100 manatdır. Amma bundan qabaq qiymətlər 70-75 manat, 80 manat idi. İndi hal-hazırda lom qiymət 75 manatdır. Qiymət demək olar ki, rekord ətdə çatıb. Qiymət artımı nədən bağlıdır? Qiymət artımı yəni burayla bağlı deyil də, o dünya bazarında qiymət artımı var. Yəni, o Azərbaycanla bağlı bir şey deyil. İndi bu deyilənlər nə dərəcədə əsaslıdır, bir də ekspert rəyinə nəzər salaq. Baxırıq, əziz tamaşaçılar. Azərbaycan bazarı çevik bazarı deyil. Burada qiymətlərin uzlaşması xüsusilə də ucuzlaşma istiqamətində, yəni qiymətlərin aşağı düşmə istiqamətində çox ləng gedir. Çünki burada idxal olunan qızıl daha gec, ayda bir neçə dəfə olmaq şərti ilə idxal olunur ki, bu da xüsusilə də zinət əşyaları bazarında qızılın daha çevik şəkildə dünya bazar qiymətlərinə uyğun olaraq ucuzlaşmasının qarşısını alır. Amma köhnə partiya məhsullar baha gətirildiyi halda onlar hətta dünya bazarında qızıl ucuzlaşdığı təqdirdə belə sahibkarlar tərəfindən daha baha qiymətə bazara təşkil olunurlar. Qeyd edeyim ki, hazırda dünya bazarında bir troy unsiya qızılın qiyməti 2300 Birləşmiş Ştatlar dolları səviyyəsindədir ki, bu da ötən ayla müqayisədə 9% 2023-cü ilin oktyabr ayının nisbətən isə 26% yüksəkdir. Tamaşaçılar, ümumiyyətlə, yenə də deyirəm, uzun müddət ekspertlər dedilər ki, qızıla investisiya eləmək lazımdır. İndi kimlərsə eləyirdi, kimlərsə yox. Deməli, artım perspektivi həqiqətən də var imiş. Bundan sonra gözlənilirmi, gözlənilmirmi? Onda təbii ki, ekspertlər daha dəqiq bilərlər. Belə bundan da Salam Bakını indilik yekunlaşdırırıq. Saatın əsas xəbərlərini təqdim elədik. Gün ərzində hadisələrin davamı Baku News-dan təqdim edilməyə davam edəcək. Ona görə də gözünüz və diqqətiniz Baku TV-də olsun ki, ən son hadisələrdən hali olasınız. Mən İslam Qədirli, sağ olun, xəbərlə qalın.